Rusiya Federasiyasının paytaxtı Moskvada dahi Azərbaycan şairi və mütəfəkkiri İmadəddin Nəsiminin heykəlinin açılış mərasimi keçirildi. Rudomin adına Ümum Rusiya Dövlət Xarici Ədəbiyyat Kitabxanasının atriumunda baş tutan tədbirdə Rusiya və Azərbaycan ictimaiyyət və mədəniyyət nümayəndələri iştirak etdilər. Abidənin müəllifi, Rusiya Rəssamlıq Akademiyasının akademiki, heykəltaraş Aydın Zeynalov Abidənin ərsəyə gəlməsindən məlumat verdi. В общем-то, меня сразу интересовало это предложение, потому что человек был великий, неординарный. Təklif məni dərhal maraqlandırdı, çünki Nəsimi dahi və təkrar olunmaz şairdir. Baxmayaraq ki, onun necə göründüyünü heç kim bilmir. Çünki o dövrdə heç bir şəkil yox idi. Hamısı miniatür formasında təsvirlərdir. Amma mən düzgün cizgilər əsasında yetərincə cəsarətli obraz yaratdım. Çünki onun həyat tərzi və ideyaları da cəsarətlidir. Düzdür, burada faciəvi məqamlar da var. Yəqin ki, elə bu da ona dahilik qazandırıb. Они были очень правильные, мужественные. Всегда немного с трагическим, таким трагичным оттенком, но, наверное, это придавало величия ему. Nəsiminin 650 yubileyi çərçivəsində ucaldılan abidənin açılış mərasimində Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva, Rusiya Mədəniyyət Nazirinin müavini Pavel Stepanov, Azərbaycan Rusiyadakı səfiri Polad Bülbüloğlu, Rudomina adına Ümum Rusiya Xarici Ədəbiyyat Kitabxanasının baş direktoru Mixail Şepel çıxış etdilər. Nəsimin şəxsiyyəti, onun yaradıcılığının özəllikləri və dövrün mürəkkəbliyi qeyd olundu. Moskvada ilk qar yağdı. Bu da elə Nəsimin ruhunu özündə əks etdirən hava şəraitidir. Parlaq şəxsiyyətdir. Üç dildə ədəbi irs qoyan bir insan. Əlbəttə ki, bu onun bənzərsiz istedadının göstəricisidir. Bu o deməkdir ki, o şəxsiyyət adi deyil. Həm şair, həm filosof, güclü iradəsi ilə bir çox işlər görüb. Bu insan edam olmanda, dərisi soylanda belə yaratmağa, yaradıcılığa davam edirdi. Açılış çərçivəsində Şukin adına teatr institutunun Azərbaycanlı tələbələrinin, İmadəddin Nəsiminin şeirlərinin ifası isə tədbirin diqqət çəkən məqamlarından oldu. Dilbər aydır, ey Nəsimi, sabir ol qılma fəqan. Mən bu göyüm səbr eyləsəm, danla fəqanı nəylərəm, nəylərəm. Nəzərinizi satıraq ki, Ümum Rusiya Dövlət Xarici Ədəbiyyat Kitabxanasının atriumu 1994-cü ildə yaradılıb. Hazırda burada dünyanın tanınmış şair, ədib və mütəfəkkirlərinin 30-dan çox heykəli var. İmadəddin Nəsimi.